İmişli rayonu Mürsəlli kənd sakini Muradlı Qaçayın problem verilişinin qaynar xəttinin WhatsApp nömrəsinə göndərdiyi bu görüntülər ürək ağrıdır. Vətəndaş deyir ki, kəndin ərazisində yerləşən Qızılarx su kanalı üzərində 50-dən artıq təsərrüfat yerləşir. Əkin sahələrini suvarmaqdan əlavə bu kanalın suyundan kənd cəmaatı həm içmək, həm də məişətdə istifadə edirlər. Amma təəssüf ki, artıq 3 həftədir ki, kanala su gəlmir. Bura Mürsəlli kəndində yerləşən Konsomol su arxıdır. Bu su kanalının üzərində 50-dən artıq təsərrüfat vardır. Bu su kanalının suyundan insanlar içmək üçün, heyvanların suvarılması üçün və texniki su kimi istifadə olunurdu. İndi hal-hazırda göründüyü kimi bu su kanalında su yoxdur və bu artıq 3 həftədən artıqdır ki, davam edir. Burada belə hadisələr çox baş verib, amma bu qədər uzun məsafədə olmurdu da. Kəsilirdi bir həftədən bir, ən azından su verilirdi. Artıq 3 həftədən çoxdur ki, burası girmir və bu dediyim kimi də insanlar özləri üçün içməli suyu haradansa tədarik edə bilər, amma heyvanlara su çatdırmaq çətindir və su maşınının, su gətirən maşınlar bir maşın suyu 10 manat, 15 manat arası qiymətlərə gətirirlər. Yəni, bu insanlar həqiqətən çox çətinlik çəkir, çətin vəziyyətdədir. Kəndli də belə deyək, heyvan saxlayır, əkin əkir. Bu əkinini, ondan sonra heyvanını necə suvarmalıdır ki? Mürsəlli kənd sakinlərini narahat edən bu problemi İmişli Suvarma Sistemləri İdarəsinə ünvanladıq. Sözü gedən ərazi Qızılarx kanalının xidmət etdiyi ərazidə yerləşir. Bugündən mövcud olan suya uyğun olaraq kanalın maksimal su bıraxma qabiliyyəti saniyədə 12 kub metr olduğu halda hazırda faktiki olaraq saniyədə 3 kub metr su ilə təmin edilir. Qızılarx kanalı 22 kəndin ərazisindən keçdiyi üçün suyun ərazidə çatdırılması çox çətindir. Buna baxmayaraq sözü gedən ərazinin su ilə təmin edilməsi üçün tərəfimizdən ciddi səy göstərilir. Çətinliyin yaranmasına səbəb Araz çayında suyun az olması və Qızılarx kanalının torpaq məzarı olmasıdır. Ümid edək ki, qurumun göstərdiyi səylər boşuna getməyəcək və növbəti verilişimizdə İmişli rayonu Mürsəlli kənd sakinləri sevincini bizimlə bölüşəcəklər.